Hər vaxtınız xeyir olsun dostlar. Salam millət, salam oyun sevərlər. Allahın salamı hər kəsin üzərinə olsun inşallah. Far Cry 4-də qaldığımız yerdən bölümümüzü davam edək. Bundan qabaqki missiyada bölümdə Wesley Huntley, bu həmin o W şəkli olan Agent Wesley Huntley, ofisdə ondan. Onunla macəra keçdik, missiyayı yerinə yetirdik. Daha doğrusu o məni təyin olmuş yerə apardı ki, bəhməkəsləri qır, mən də qırdım. Növbəti əsas qalan sujetimizin missiyası da yenə oldu, onunla getməliyəm. Görək başımıza nə gəlir. Okey, samolyotda bizi samolyot deməyək də, vertolyot nə deyək ona. Neyse də axır uçur, neyse də neyse. Çox danışmayaq, açar görək nə deyir. Aha. Acay, sən vaxtındasan, mən öncə zapraq eləyirdim. Okşidir, axırıncı işimizi görək. Otur günə, okey. Ooo, nə qəşən qab var bu? Viski, dəmə o? Amma, vodka, ara. Atma günə. Aha, lazım olacaq. Yəqin içində şey deyəcəksən, nəysə. Bildiz nə edəcək. Okey. Amma qab konkret qəşən idi ya, parıldılı. Nəysə, uçuş başladı, getdik. İndi təyin olunmuş yerə məni aparmalıdır, hərləsə. Okey. Görək başımıza nə gəlir? Aha, təyin olunmuş yerə çatdıq, uçduq. Uno. Твоя матушка была Хакуной Мататой, или как там у вас? Дос. Она следила за Пейганом, несмотря на симпатию. Трес. Твой отец был патриотом, то есть попросту мерзким козлом. И о главном. На примете еще один человек Юмы. Займись им! Бизнес, а там кетчол в конкретии. Не блин, магический шейлер нашли. Nəysə, adam nə mağa gəlmir, deyir, Yuman yenə bir adam var, onu həll eləmək lazım. Okey, elə deyirsən, elə olsun. Haradadır o həmin adam? Aha, xıram, 7807 metr hündürlükləri, 25614 fut. 7807 metr hündürlükləri Himalay dağlarıdır, Himalay dağlarının Allah bir haralardır. Okey, biz ora düşməli, yaxınlaşdırım kimsə, tuta biləcəm, yox. Kameranın gücü çatmır, çox yaxın zoom eləyə bilmir. Bizi burada gözləyir, dos, uno, stres. Okey, getdik. Allah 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 Allah, ya Allah! Okey. Shift'i bastı, o, vertolyot səsi gəldi. Shift'i bastı, vertolyot oradadır. Okey. Okey. Qəşən, çiçək bir yer, buralara bir yerə çiçək. Okey, kontrolun toçqa. Okey. Bir on bıçağla zadından axır, deyir, səndə nə varsa, orada nə varsa, onunla onu məhv elə. Okey. Gedək, gedək, görə başımıza nə gəlir. Okey. Bir nəfərimiz burada. Gedək ona salam deyək. Salam! Bir nəfər hazır. Okey. Buradan çıxırıq. Dəhşət qar yağır. Azay, ya ne şoço? Ты должен зарезать цель. Труп надо оставить сохранным. А взрывчатка и огнестрел нанесут слишком большой ущерб. Используй клинок. Старая добрая поношовщина. Какой тебе сохранный труп? Я не смогу тебя толкать. Okey, gedək gedməyinə, amma tələsməyək. Yaxşı baxaq. Qəşəng irəliyirik. Aha, bir nəfər oradadır. Navikimiz açıldı. Okey. Aha. Okey.
Açdıq. Okey. Agent Wesley Huntley. Ha niye bu? Ha burada o. Bir dəqiqə tələsməyək. Qalx görək. Qəşəng. Uy, az qala görmüşdü məni. Səni həll eləmək istəyirəm. Amma bilmirəm necə. Deyir kimsə konkret dilə eylənir. Okey, əyləndirəcəm indi səni. Git, gəlirəm. Salam. Çıx. Səni də həll elədik. Səndən uzaq duraq, heyvansan. Ağlınca yoxdur sənin. Hər halda vurub eləyərsən buynuzuna bizi. Səni açdıq. Səndən də keçdik. Ora biz necə çıxaq? Ora biz bax belə çıxacaq. Okey. Qəşəng qalq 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 qalq. Bodu biraz çoxdur. Qalxdıq. Gözəl. Yeşiyi, yeşiyi ver mənə, yeşiyi. Okey. Yeşiyə çata bilmirik. Çatacaq indi, sələşmək səbəbi olaq. Agent Wesley Huntley. Huntley. Tut da oradan. Niyə tuta bilmirsən oradan? İndi tut. Tut oradan, işimizi bilək nədir, nədir. Okey. Səni də açdıq. Let's get a... Aa, bir dəqiqə. Ooo, bir nəfər oradadır, gördüm. Bəli. Özüdür ki var. Neynəmək lazımdır? Ora getmək lazımdır. Gedərik, tələsməyək. Hoppa. Oy, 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 görmək istəyirdim. Belə eləyək. Gedək. Gedək, onu həll eləyək. Möhkəm qar yağır, qrafika polnu, maksimum qrafikada oynayırıq, bundan tərəfəsi yoxdur. Okey, gedək sənin arxanca. Aha. O, it var, ay. Da. İt hürdü, ama uzaqda yıldığından heç kim onu eşitmədi yəqin. Okey. Varsanı öldürməyə ehtiyacımız var idi. Yoxsa yox idi? Okey, var idi, hə. Bir dəqiqə. İzqatolinə girək. Axırıncı idi, bunu açırıq. Deməli, Mojdan Asid Borşi, Obıçlıq, Signalni Raket, Boya Pirpas, Dilya, Ognimiyota, Gramtamiyota, Gramtamiyot və Ognimiyot, Mojdan Asid Borşi, Obıçlıq, okey, laf çox da şey biləcəyik. Qəşşəng. Vəsələ, səni də açdıq. Yerdə nə qaldı? Bir daha baxırıq. Oy da gəlir üstümə, üstümə gəlmə. Kimsə var elə burada. O da gəlir. Çıx, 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 çıx. Qəşəng. Düşmə, aşağı düşürsən. Hə, dəcəl, hara gəlirsən? Üstümə gəlirsənsə uzacaqsan. Lütfə aşağı düşmə. Ay da. Okey. Bir axtarışı dayandırın ama. Oy oy oy. Düşməksən, eynəməksən.
Sen de hallettin. Aynı çıxaraq qəfəsdən deyirsən. Qəşəng. Gördü mən, eybi yox. Görsün də görsün, nə biləcəyi hardayam mən. Okey. Aha. Gələk üçünüzə. Mən gəlib üçünüzü öldürərəm. Burası sıram. Gizlin öldürürəm. Başa şüksüz gizlin öldürürəm. Gizlin öldürmək istəyirəm. Öldün qaqam. Уиллис, есть. Щёлкни его, ладно? Босс хочет убедиться. Düz şəklini çək. Ha, elə dedi. Əmələ elə də fikir vermədim. Heç nə dedi, başım oyuna qarışıb. Bu hansı idi? Ha, bu idi. Ala, şəkil istədin, ala. Ala, bax, sifətin çəkim səti. Ala. Necədir? Ay, o bütöv şəklini istəyir, okey. Çəkdim. Hala. Okey deyir, aşağıda deyir, görsərik, uğurlar. Okey, uğurlar, uğurlar, ödən deyirəm ki. Okey. İndi biz nə edirik? Burdan tullanırıq bu arana, gedirəm, Winston'ın yanına. Oy. Hə, o tərəfdə ayı var. Ayını azadlığa bıraxaq da, hə. Yazıq. Okey, azadlığa bıraxdım yaşa özü üçün. Okey, getdik. Huuu! İlərlədik. Qanadlarımız açıldı. Xəbəriniz var məndə, var ya. Burası çox yuxarıdan vura bilməyəcəksiniz. Yarat. Oy, raketamiyyatla atırlar, amma çətin mənə dəyər. Konkret uçuram, Himalay dağlarının 7000 metr hündürlükləyik. Aşağı düşməyi. Aşağıda yenə kimsələr olmalıdır, amma mən çox yuxarıdayım, çətin məni görsünlər. Himalay dağları, ay qardaş, Himalay. Acay gel, Himalayda şəllənir, uçur. Quş kimi uçur göylərdə. İrəliyək. İrəliyək, irəliyək. Aşağı düşmə, aşağı düşmə, aşağı düşmə, yuxarı qal. Aha. Qəşək. Okey. Himalay dağları. İrəliyək. Valla, hara gedirsən sən? Okey, qəşək. Aha, kölgəliyə düşdük. Oradan sağa. Okey. Okey, çatdıq. Aha. Biz gəldik vertolyotun yanında. Düşdük. Okey. Wesley, aç qapını görək. Razrulil s klientom. Aha. Deyir, hər şey elədim. Növbə Yumadadır. Hə, otur. Oturaq. Hə demədi, dedi otur, oturduq. Qapını da bağlayaq. Вот тебе последний кусок головоломки. Aha. Всё это время ты убивал агентов ЦРУ. У нас чистка. Çeyrun agentlərini öldürmüşdüm bütün bu verəyimi. Yuma adamlar deyil, biz Allahın şərəf.
Amerika, благодарна тебе. Amerika sənə təşəkkür. Sən deyir bütün bu vaxt ərzində mənə alıbmısan. Amma deyir sənin ailən haqqında, hə, onlar hamısı onlar haqqında hamısında düz idi. Deyirsən nə edirsən? Bağışda paçan. Şərəfsiz Allahdır məni. İt balası, it. İt oğlu it. Yalancı. Hadi ala, ola ki peyğanın əsgəri. Ala. Deyəcəyinə vur tüfəngi də avtomat deyil. Bax, bir belə insan kələr gəldilər. Ona görə bu həyatda hər kəsə inanmayın. İnsanın özündən başqası nə bilim valla. Ты не сняла мешок с его головы? Он может başına məşruq sox. O şey eləmişsən, salmışsan, keçirmişsən. Deyir, o nəfəs ala bilir. O, salam, xoşuma gəldi. Ceyron üzrə işləmək. Xoş gəlmişsən. Növbəti obstanovka görə bağışla. Amma sən deyir, bəxtə girsən. Bədnim polum. Tebə tigatit to, što on zdelal s tvoim приятелю, как его там? Язык полна не одир беля добра. Тоска. Ну не грусти, Юма. Мне надо ему все объяснить, ты же бедному мальчику мозг вынеси. Он одир хай шат к вам важно. Какая-то радость в жизни. Похрен, ты же видишь, он все еще жив. Теперь уходи, мне надо поработать. Ладно, ладно, ладно. Но не смей убивать. И инвалида из него не делай. И вот еще. Да, Аджай, все плохо. Но считай это посвящением. Суровым. И, кстати, отсюда открывается шикарнейший вид. Да, и совет на прощание. Я бы на твоем месте на краю не спал. Сэн, я не делился. Чужды я тмара. Как скажешь, зайка. Лежать! Зачем? Лежать, мать твою! Шерест. Я на полу. Что вы делаете? Что это? Ой, и на вордлар. Что это было? Дирюзан, дир не я. Дирюзан, дир, сенен. Görüm göyçəyin biri göyçəyin. Dirüzü yerdi ya. Yerdə olanda da bir dənə iynə zop. Ondan da həyatı məhv oldu. İndi ayılır. Okay, ayıldı. Acay, canım. Oo, mon diyor. Acay, ataşan. Acay, canım mənim. Oy, bu nədir? Divarda gəzir. Hörümcək kimi. Okey, aylaq. Ayl, acay, özvə gəl, özvə gəl. Падал во сне. Тут такое случается. И не всегда во сне. Такое что-то не знаю. Не для слабых. Kontrol nəyə toçka? Qəşən, kontrol toçka oldu, 1150 oldu, nesmatric biniz, açığı baxmayın. Amma mən baxıram, ooo, çox uzağı öndürdü, burdan yıxılsam ölünmədi. Spaghetti is türmə, türmədən qaçın, qaçaq deyirsən qaçaq da canım mənim. Okey, türmə, dur qeşə, dur qeşin türməsi, 7559 metr, ilahi yüksəlliyi deyə. Başı xarab olub türmədə qalmaqdan, biləyin kəsirək, yerdə qan, hər tərəf qan. Uy, dola, bu necə qo... baxa bilməyəcəm, biləyin kəsir. Mən deyir, ağrını hiss eləmirəm, mən deyir, heç nəyi hiss eləmirəm. Mən deyir, heç nəyi hiss eləmirəm. Onlar gələcəklər, onlar hər şey eşitdilər. Mən ağrı hiss eləmirəm, mən heç nə hiss eləmirəm. Giz-giz danışır. Aha, divar qandı. Oy, başın divarı çırpır. İlahi. Onun da başı xarabı dəli olub türmədə qalmaqdan. Bu kimdir? Çitat. Nəsə oxudum, nəsə. Yalong. Yalong şeyddə. Yalong Allah idi, nə mən biləm. Deyirin, o mənə deyirsən, o görmürsən, mənə kömək eləyəm, mənə kömək.
Bunu da bax, hamısının başı xarab olub türmədə qalmaqdan. Bu da biləyə gəzir, o başını divara vurur, o biri yalvarır, yaxarır. Bura girək, burada nə var? Okey. Okey. Onu oxumayaq. Çıxdığımız türmədir. Qapı çıxdı. Oh, ola, ola, neyindir özünü atdı aşağı. Özünü atdı aşağı, yaxşı elədi. Bura bağlıdır. Aha. Koşkadır hadisi, koşkanı düzəlməliyəm. Koşkanı nə düzəlməliyəm? Koşkamızı, bütün əlimizi, bütün hər şeyimizi soyublar. Yox, buranı soymuyorlar, bura qalıb. Geçək. Tabii ki satmıştım her şey, evi yok. Aha. O. Oy, demon, demon. Shangri-La'daki o şeyler de, şeytanlık bu iblisler. O beni görse, ben öldüm. O beni görse, ben öldüm. Aha, gelir. Əlində də bıçaq var. Qaqaşın bir... Oooo, arxaya baxma, arxaya baxsa öldürəcək mənə. Çıx get, çıx get də, çıx get. Çıx get. Qaqaşın, qaqaşın meydinə sərdi. Lilmə deşik-deşik elədi qaqaşı. Okey, get, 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 get. Get ki nə qaqaş. O, ora geçsin, biz də irəliləyək. Arxaya baxmayaq. Oy, hara gedək? Dərdimizi kimə deyək? Hə? Oy da, oy oy. Qan üçün dəmiri götürdük. Oy, bu ne? Zibin, qoç gidip. Qoç gidip, zibin. Oradaymışam, biz də aradan çıxaq. Qapı açıq. Qaçıqdan gəlir orqamca. Когда-то Мин был моим вождем. Я была готова на всё. Вот, вот, вот. Ой, блин! Я говорила ему, но он не слушал. Любовь к Ишуа. Он ведь всегда на бурду. Çıx get görək. Gedirsən? Aha, orada. Yaxşı, buradan gedək.
O, buradan düşse map'imiz geleceği. Yaxşı, neyini? Qabağa gedək, okey. Aha. Valla ipten zatlan bir şey verdi bize de. Aa, iğneler. Of işte bana iğne vurdular, başım harap olup. Gözüme o demon kimi görsünler, korkuram ondan, neyse. Ama korkutucu daha çıxı deyim. Çıx get de, kurban sana, çıx get de, çıx get de ataş. Çıx get işimizi görə de. İpten sahtan bir şey verdi, tamam. Görmədi hələ ki məni görmür. O qəşəng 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 ip gördüm. İp gördüm, ip gördüm, ip gördüm. O da gəlir. Haber yoktu benden. Haber yoktu benden kaşan. Neyin iri koşkanan çürük. Koşka. Düş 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 düş. Ne kadar gelmiyor şey gide kurban sana. Ne kadar gelmiyor şey. Aha. И когда он очнулся, я нашла свою судьбу. Каша. Каша. Я найду Шангрила. Dirmen Şangrila'nı tapacağım. Ola bu kimden danışır? Как некогда ты родился, Калинак. Я сделаю то, чего так и не смог сделать Пейган. Возражу великую Окей. цивилизацию. А пора когда düştük. Sen sanki dalından dalından çıkmıyorsun sanki. Ha? Bu da bura kimi düşüb koşkanı ama buradan sonra hayatında Uyudu bir yıxılmıştım ola yıxılmıştım ha ki Oyda kimse geldi Fuh, bura kimi gəldik, az qalıb yerə. Dur, kəş et. Yeni navik. Yo, yeni navik deyil, köhnə idi. Aa, bura kimi... Oy, nə qədər hündürdən düşdü aşağı. Bura kimi düşdü aşağı. Oy, zibir, oy! Oy, kəsdi ipi. İpi kəsdi. İpi kəsdi şərafət. Yıxıldı oradan ki. 30 neçə metr hündürüyorlardı? 20 metr olardı, 15-20 nə bilmə oldu. Belə-belə işlər ama şükür Allah'a ayıldı, açıldı gözləri. Acay, acay. Ataş, ayıl, ayıl. Özvə gəl. Müğənni. Tiu, müğənni ayıl. Okey, yeni navik. Qəşəng. Kitab. Yani oxumağa qədər yoxdur.
Навыки огненные. Ага, тут иштенлер. Если тебя поймаю, всем крышка. Эгер дирсе тутсалар хамуя диржет крышка. Ама дир... Ляхлюлюлю. Дир пахшхарап, кери гайд, йокса өлдирэцэйлер. Уже бир дефе гэлдийсе, все, бу йол биз ки. Кешти. Булар да тюрьмэдэ иштенлерди, шахлад иштен. Дир сэн тутсалар хамуз нахрыд. Hamımıza deyir Panos. İçeriden sesleri gəlir, işləyirlər. Bildim də, bildiyim əgər mənə çıxılır, hamımıza kriş qadır. Neyiniyim, başqa variyyat var. Qaçmalıyam ya, yox, çürüyən deyiləm türmədə. Siz kimi ağızı yer deyiləm ki. Aha, bıçağı götdüm. Bir dənə bıçağ. İt də var, iyi, hələ arşı-arşı it də var orada. Cəmaatı adamları allatdım, iti necə allatacam? İti ağıllıdır. Ayda bir tane bıçağdan zaten olsaydı bunu köpürlerdim. Oy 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 oy, ben onu necə öldürəcəm ha kişi. Valla gördüm məni, ey. Hər şey təmiz. Okey, çıxın gedin ha kişi, çıxın gedin. Ayda onun başından bəlkə vurum. Zibi. Görmə, görmə, görmə. Onlar görmə, sağım sağım yox. Bıçağla ne edeceğini bilmeyeceğim ağızda. Bıçağla ne bıçağla atmak için. Başka geçeceğine yaram. Gördün mü? Ataşcan ben yokam ya burada. Aa yokam ben burada kişi. Ha kardeş. Ha mı Selma? Все чисто дин чын гедин, йохам бурда. Найдите его! Каждый камень переверните, если потребуется. Дир бутын даштары шейли. Ölmәли идем, да не инемәли идем, сен да чыкмага вақт аптын, не? Екет жайлсан. İtə daha toxunmayacam, ha kişi. İtə bir dən bıçaq, adama bir dən bıçaq vururam, ölür. İtə bir üç dən vurdum, üçüncü öldü. Kirat. Acay, sınmoy, atam. Birinci bölüm yadıma düşür, deyir acay, sınmoy, acay, atam mənim. Okey. Gedək qaldığımız yerdən. Evet. Etsin yoktu orada. Əkiş, aradan çıxırıq, mənə dəxli yoxdur. Aradan çıxırıq, mənə silah olmaz, ən azından bir dənə bıçaq olsaydı, gəbərdərdim hamısın. O bıçaq da yoxdur, mən neyiniyim? Mənə danışır, özürüm. Bəcəm, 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 bəcəm,
Ой, пошла. Чё за, чё за? Ага. Салам. Автомат. Автомат на сила. Атеш отца. Görürüm de ona nişanı koy. Uzaqdır deyə qoya bilmir. O normal deyil. A, bunu da görürüm. Nişanı qoya bilmirsən buna. Gicə. Gicdərin ölsün elə. Valla bir dənə bıçağı verdi mənə. Nə olar? Yanarım. Nə olar? Gic bəsərləri mənə bıçaq verin. Aha. Sək, aha, qəşəng. Belə bıçaq istəmirəm. Yəni canlı bıçaq olur, diri bıçaq. Ki başını kəsin bala. Düşmə çəkməmisən. Dəli olmuşam, şu havalanmışam bu oyunu falan. Ha. O, yes, orda. Salam. Qəşəng. Qəşəng. Tapanca. Avtomat. Super. Başından bəlkə var. Uy, halal deyə mənə. Mən idmançıyam da bura. Uşaqlıqdan beləyəm, yəni mənlik olan bir şeydir. Onu gördüm. Söndürdüm səni. Qəşəng. Hoppa. Sən biri belə getdi, uçdu. Ah, çox bombadır ya. Aha. Biri burada. Get. İt. İtə gərək 3 dənə var. O iti, itim var ha. İti it qanına bulayacam da mən. O iti hürməyini peşman eləyəcəm, ay millə. O iti, o iti əzab verəcəm. Əzab verərək öldürəcəm. Kontrolnaya toçka. Qəşəng, bura kimi gəldik. Super. Səndə nə var? Donu və yazıq. Donu və ölüm sıxıdı qal. Yavaş yavaş sürmə gedir. Ooooooo. Verin də, brat. Verin bu. Kəlenokı verin, oynayaq da, ana. Oyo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 
Zamat nie siłował. Bu Kalinok'u verin öldüreydi. Bu Kalinok'la. Yuhar niye kalktılar çoğu? Oy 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 oy, bu kimdi bende? Ne istir bu? Kimdi beni gören uzaqdan?
verdi burnunu bayağıdan verdi. Dur kışeti bayağıdan verdi. Kaç. Ama ben de vura lazım. Kaç bana git geldi, git geldi. Ay, git. Gəlin üstümə də, gəlin üstümə, gəlin üstümə, görün necə gəlirsin. Nə üzlə gəlirsin? O, məni çağ işləmədi, çağ işləmədi. Buraya görün, yuxarıda kimsə var. Konkret mənə səbəbinə oynayıbdır. Aha. Ataş. Hop, hop, hop. Ya yuxarı çıxmaq lazımdır. Bilirəm, siz çoxsuz. Prosta düzgün niyə fitba vermək lazımdır. Da, здесь чисто. Как он выбрался из камеры? Я тебя урою. Ты как меня уроешь? Я только это не пойму. О, вырвано. Donkey Kong mi don? Aha, üz o tərəf. Sala. İndi bura gəl. Bu dördüncü nədir? Okay. Bir. İki. Ha, durun yerimizde. Üç, hazır. Axırıncı güllədir. Hala.
bir tane güllə qaldı. Görmürəm. Haradan atır o? Aha, buradasan. Hala. Hazırdır. Aha. Səni götürək. Onun üstündə başqa nə var? Super, qaqaş, super, ataş. Yox, qaqaş, hazır, bırak. Hazır. Sənin içində nə var? Səndə bu var, səndə bu var, səndə bu var, səndə bu var. Səndə nə var, səndə də bu var. Prosto hayf ki, heyflər olsun ki, dur, şeytin canı üçün mən sizə nəticəni verməli. 60 səndən də axtaraq qənimət yenə tapsam qənimət qalx, ayağımı qoy qalx bara. Elə bir ki, heç yuxarı tullanda belə canfışanlıq eləmirsən, ayağımı atsan yerdəsən durmayasın, o qabarcıq eləyirsən, nə zırıl deyirsən, ha. Okey, bildim. Signalizasiya hardadır? Mən oradadır. Baxam, onu söndürək. İrsi niyə söndürürük? Bizdən sonra kimsə qaçmaq istəyər. O qaça bilsin, signalizasiya verməsin. Yenə gələcəklər. Aha. Qəşəng. Yox, sizə alvidərci. Mənə yaxşı yol, durq işə türməsindən də belə qaçdıq. Qaçaq. So. Durq işə türməsi. Buradadır, xəritədə baba buradadır. Baba biz buradan. Baba buradan. Bu hissədən, bu hissədən görürüz ki, buradadır. Buradan nə qədər gəldik bura. Okey. Getdik. Soyuq vurub öldürməsi lazım. Ara gedir bilmirik. Oy oy oy, soyuq dəhşət soyuqdur. Əlini tutmağına bilir. Nəfəs almağımızı çətinləşir göründüyü kimi. Yıxılmasa yaxşıdır buralarda. Kimsə gəlir uzaqdan. Özü insana oxşamır. Yelp yoxşayır. Nəhəng bir şeydir. Bəlkə qaradan mıdır? Acay da yaxşı insan olduğundan. O da nərildiyə nərildiyə gəlir. İnsan deyil, nədirsə onu qışıq səsdə gəlir. İlahi, o nədir elə sizimizə gəlir. Yıxıldı, özünü itirdi, hoşunu itirdi, yıxıldı. Okey.
O neydi ya? Qar adam idi yəqin. Aha. Sabal. Sabal. Ataş. Ah, Sabal dua edir mənim üçün. Slavika. Aha, deyir, bax. Герой. Кахрама. Вырвался из Дургеши и ничего, бодрячком. Слава Кири, мы нашли тебя раньше, чем ты замёрз. Кири, шүлер olsun, biz səni doğmamışdan bir qabaq tapdıq. Как ты нашёл меня? Деся, мен сізді таптым. Кира указала путь. Кира yol göstərdi. Мен səni axtardı həftələrlə. Я непрестанно молился богам. Мен də Аллаха dua etməkdən dayanmadım və onlar cavab verdilər. Çox sağ ol. Это не я. Это Кира. Кира я. Ты жив, и это поможет нам всем. Сен сахсан, да, у хамаза кемей олаца. Хотя Мити этого и не понять. Дерис, а Мити, дерис, мы боже, ты шмей, говорит, Алмаз. А Мити, дерис, мы боже, ты шмей, брат. Мы хемши сен, нам гардаш. Anasının külü yanında Aishwara Gail 1968-2014 Farklı oyunda bildiğiniz kimi demişim 2014-cü ilin oyunudu. Yattım, ayıldım, öz evimdeyim deyəsən. Hə, öz evimdeyim, hə. Yeni navik verdi. Nəyimiz var? 3200 Ranjlet Lələm Bu paslar hamısı yerindədir, yerindədir. Okey. Heç sən satmayaq. Silahlarımız özümüzə qayıt. Okey, silahlarımız özümüzə qayıtdı. Burada pul var. İndi biz bizim nəyə götürməliyik? Slava Kira. Sıqada qırmızı yox. Aha. Çox şey. Okey, buradan biz nəyə enirik? Qlavna sujet Amita var. Amitadan qabaq biz nə edirik? Sizə söz verdiyim kimi o vəhşi heyvanları gedək. Açaq. Görün vəhşi heyvanları öldürməyimizi. Aha. Ага, вообще не могу. Мистер Шифон, еще одна выкройка. Смехом дикой собаки. Мне нравится. Вот что я люблю в тебе, Аджай. Ты не строишь из себя знатока моды. А вот Мин, ну, ты знаешь, так эксцентричен, так переменчив. То прекрасный костюм, то и собаке не годится. И вот ты живешь в Атланте, а потом убегаешь от своры гонщик через горы. Капризы моды. Это точно. Логово тут недалеко. Будь неистов, Аджай. Да ты проиграл, а? И я говорю, это не потому, что ты дезинфера из тайного бункера, которого ты не можешь меня найти. Нет. Я говорю это, потому что все это... Ага, кидай. Все знают, что мы придем за тобой, и ты проиграешь. Okey. Nə götürürük biz? Oxla öldürməliyik o kişi. Okey, oxla deyirsənsə.
Ох, надо лечь. Ага, вешит. Bu ne olan şeydi, buna buna bilmiyorum ben. Okay. Sen derdini tutmuş. Haradasın? Onu gönüller, sen gelir üstüme, en ayak atman lazımdı. Gitler gelir üstüme, bak işte. Güzel lider de isterim. Öldürdüm ha kişi. Şekil çekebilirim. Çektiğini çektiğini çektiğini. Biz yok, bunun dersini biz soyaq. Bu da it. Red gizveri, yani red olan vahşi. İzgata ulan ne verdi bize? Andi baxa, okey. İtin dersinde ne olar? Oh. Mojda nasit da 30. Abişin stril. 98 razlıq. 98 razlıq. Okey. İndi 30-50 olacaq, 8-10 olacaq, 8-10, 30-50, okey, şu, geçen, oxumuz nə oldu, süper oldu, 18.000 pul, fəngimi geri götürüm, indi isə hara gedmək lazımdır, növbəti növbəti etki heyvanın yanına, zibirin yanına, vəhşinin. Yam blam bla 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 bla. Aa, biri burdadır. Gedək ora. Görək orada nə heyvan verəcək bizə. Быстро перемещение элирик. Амита ставит прогресс выше. Эй, ай, амита. Aha. Кто-нибудь, помогите! Не то будет поздно! Окей. Ага, по нагерей. Ой, да, носорог. Почему носороги? Носорог, носорог, все гергеда. Не в Кирате, Аджай. Король, взойдя на трон, позаботился об этом. Традиционная медицина – его слабость. По его словам, она прогревает молодость. Гусеничный грибок по утрам – для бодрости. Пенис тигра на ланч – для мужественности. И чай из рога носорога по вечерам – от морщин. У нас теперь этих носорогов девать некуда. Богачи платят губернаторам мина по 1000 другой, чтобы на них поохотиться. Надо же, не знал. Теперь знаешь. Кстати, ты станешь обладателем самой ценной сумки в мире. Шкура носорога прослужит тебе до конца жизни. Ой, ты тянешь носорог, тянешь. В общем, вперед. И путь неизвестен. Он сюда идет!
Öldürdüm elə bu. Həqiqətən riskli nasarokdur ya. Nə gündədir bu? Üstü başı güllə iç öldürmək qeyri-mümkün heç. Ala. Götfunu da öldürdük. Ola vurdu məni, vurdun məni, vurdun şərəfsiz, vurdun məni, it balası, vurdun məni, adam kimi sür, adam. Okey, biz Katolinə girək. Okey, rakin təmiyyəsi haqqında alışıyor, zəfası artdı, qəşək. Növbəti, növbəti. Növbəti baxın, burdadır. Hop. Hop, gedəyora. Ona görə hansı heyvanı verəcək, onu da öldürək. Əldən çıxsın. Yirmi bir min. Eyb. Okey. Aç, aç qafını, sən gülüm, mən gülüm, aç qafını, mən gəlim. Okey, qafını açdı, gedək görə bu nə heyvan. Medaod, ağ rəngdə olacaq. Nə oldu, keçə bilmirəm. Vay, vay, niyə keçə bilmədim, mən bilmədim, niyə keçə bilmədim, okey. Yaxşı, gedək bura. Onu da açması biləcəm ki, hər misiyadan sonra yəqin ikisindən artıq vermir. Mən elə fikirləşirəm, əslində açmalı, nə bilim, valla. Okey, görək nə başımıza nə gələr. İşi iti, patirəm. Svoboda, nəqənəcdə. Nəqənəcdə. Spasiba. Spasiba, spasiba, vam, ataş. Ataşın. Sən gəl bura gələk, nə verirsən bizə? Мистер Шифон, следующий костюм. О, пеленч. Как найти особого тигра? Логово тут неподалеку. Сюсидер пеленгене сапмак олар. Дир, узагда дейн, амма дир ехтиятты ол. Ола билсин ки, о, вэхши... Далым баш пыш мэмля, деди. Дир, королым ордусы хам, дир, ондан горфы. 11 дэнэ дэ инсан эхлэ етир, мэм мэйдинэ дэ. Харам партия, дир. Как это будет прекрасно. Это не первый мой тигр. Ха, вот здесь. Он меня дарит, мяч или ярым. Он ган. Да и ган, да, я склеит. И триумфального возвращения модного дома Шифон. Говорят, красота требует жертв. Но все-таки постарайся. А, он идет в Мальян, да. Ради нас обоих. Окей. Gəl bura görək. Haradadır o? Ha, buradan gedirik. Hadi, məzələnirsən mənlə, haradadır o elə? Ha, burada arada. Elə bir dəm dağ var burada. Gəlir, gəlir, ax pələng, əkşi deyə bir albinos pələng. Ola ölmür. Ölpəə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 
Öldü, şerefsiz öldü.
Uf, öldü. Bu da bunların redki tigri. Aç. Oh, şu Kur'an'ı ver bize, çağır gidelim buradan. Bize için lazım diye. Okey, şu Kur'an'ı verdik. Geçen. Düzeldecek. Bursa bunun şu Kur'an'ı da götürek. Ganimet de burad. Full eləyir. Götürək, götürməyin. Burası yazıq, iyi bəzər şəkildə ölü bax. Neyse. Götürdük. Aramıza da ubuluyduk. Kız da köməkli elədi, mən sağ olsun. Ben buradan vururdum, o da oradan vururdu, sağ olsun. Okey. İmkanım olsa pul verərdim, burası da imkanım yoxdur. Görək-görək bunu Tigger'dan bizə nə verirdi, nə düzəltmək olur. Tigger'dan 6-8 ilə can ucu öyləyiz, taşıya bilək. Super. Gördünüz, o 5 ilə qaldır. İndi biz nə edək, hara gedirik? Ayda avtomatımı geri ver de buradan ben. Ne olar ki ölersin. Avtomatım yoktu, ev yok, magazin yok. Başka bir kiratın modundan ne var? Biri bilen buradadır, onu açmadı. Şimdi oraya yine gideceğiz axırda. Göre başka varsa başkasına gidip axırda da oraya gidelim bir de. Görünür başka yoktu öyle. Bir tane bu istedim, bu xəritənin bu tərəfində qalan bir tane bu oldu. Oraya indi gedik, okey. Bu tərəflərdə də ki görsən bir xəritə açıdır, yolumuz bağlıdır. Takışda getdik. Bir mişinya tuda. Nam, nada tuda. İşitil iskrivayti maska yalong, ştobu dalını oxuya bilmədim. Samuyun açı, neysə, bambılıq eləməyim. İndi canı, baxın. Bir bas 108 qəşəng unikal silahımı mənə ver zəhmət olmasa, zəhmət olmasa. Çıxdıq burda. Getdik, sən canı aç yine. Aç işimizi görək, açmasa Mr. Şifon, ətaq açmır, Mr. Şifon. Mr. Şifon, işə model... Açdı, açdı. Genialna? Bir dənə də model. Похоже на мешок из шкуры медоеда. Медоед, а. Редкий свирепый хищник. Да, знаю. Ağ rəngli olacaq o da medoed. Медоеды. Да что в них такого? Не будем тратить время. Это вчерашний день. Просто убей этого зверя. Sadir vaxtımızı itirməyə, sadəcə olaq deyir onu öldür. Öldürdürsən öldürəkdir, mən ən sevdiyim işlərdən biridir oyunlarda yəni ki, təbii ki. Öldürmək. Oy, oy, qırğın. Nədir? Qırğın törədib. Gənimət də axtaraq. Aç qısmı götürməmiş, nə olur. Bu sadəcə olaraq onu deyir, məhv elə gəbər. Oy, oy. Şık, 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 şık. İndi gəl bura. Meda, meda yed. Meda yed, əkşi, hər şey, insan, canavar. Yəni, qabağına nə gəldi öldürür, əkşi. Görsən, nə qədər canavarları cırıq-cırıq eləyib. Bizi Peygamberin adamlarını öldürüb, mənə sərf edir. Gidir kim öldürmək lazımdır. Eskilet adam. Akşi pələyini də öldürüb hətta o dərəcədə. Allah! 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 Fuu! Fuu! Okey, öldürdüm medayı. Elə bu idi, siz medayı ediniz. Mənə qorxu gəlirdiniz. Adamsız adamlığımız olsun, akşi. Nə medayı da akşi? Burada bu drawings olur, nə medayı? Bu nə hörməsi, say bura. Aa, hətta kərgədən də öldürüb, nasaroğu da öldürüb medayı. Hələ zərlərə girmədi, yoxsa... Okey, mənim silahımı qaytar mənə, zəhmət olmasa. Qaytardın silahımı, bir şey yox. İndi 7 narif verdi, qəşəng. Okey, bu nə idi?
Sumka, pirmanka sumkası morcu nasıl 5? 6 olacaq. 6 dənə ət daşıya bilərəm. Qəşəng tələdən yəni. Nəyimiz qaldı? Bumajnik qaldı. Qabımız qaldı. Sumka bıçağı qaldı. Sumka patronum qaldı. Əsas bu patrondur, puldur, bu şeydir, beşmişdir. Onlar da o bir kartdan ok tərəfində verir. Buna verməsiz olardı. Okey. Naviqə girək. Naviqdən heç nə aça bilmirik. Söyüş qoy verilə bir. Söz koy böyle bir şey daha. Ey yavaş yandı. Millet. Gelin yolcusu bunları da öldürək. Gəlirlər. Nə oldu? Gəlirsiniz? Biz bir şey inirik. Nə oldu? Gəlmirsiniz? Gördünüz necə olur ay millət? Üçünü də partladım, mina atdım. Üçü də partladı deyə avtomatları hamısının yerdə qaldı. Əcəb oldu. Kişi lat-lat elə də gəlirlər ki, elə bir nəsə eləyəcəklər. Okey. Səndən də götürdük. Selam edin gəlini. Xoşum gəldi. Şəhadət edin məni ha. Məni ölümlərdi. Okey. Millət, belə bu bölümü də yekunlaşdıraq, çox oynadıq konkret, bu bölümü də yekunlaşdıraq, mənzərəyə baxaq, bölümü yekunlaşdıraq, videolarımı bəyənməyi unutmayın, şərhlər, kommentlər yazın, videolarımı sosial şəbəkələrdə, Facebookda, Instagramda, Adnan Classic'da, Kontakt'da, Mailroad'da, nə bilməyin, Instagramda, Twitter'da, o işte bütün girdiğiniz sosial şəbəkələrdə, paylaş videolarımı YouTube üzərindən paylaşın. Çox xahiş edirəm sizlərdən. O yayılsın. YouTube bloqerlərə köməyimizi əsirgəməyin bizlərdən. Belə başqa nə deyim? Ən əsası da kanalıma abunə olun. Facebook səhifəm də var. Orada görsənir. Haqqında bölümünə girsəniz görsənir. Kanalıma da basıb belə baxsanız orada Facebook səhifəsi görsənir. Kahve fotosunun üstündə. Kanalıma abunə olun. Özünüzə yaxşı baxın. Növbəti bölümdə görüşənə dək. Allah amanında.